İkilik cəmindən 8 dəfə böyük olan ədədin 16-lıq say sistemində yazılışını müəyyən edin. Baxaq, əvvəlcə bu ikilik cəmi hesablayaq. 1, 0, 1, 1, 1, 0, 1 üstə gəlinsin. 1, 1, 1, 0, 1. Bu ikisinin cəmi bizə 1, 0 verir. 0 yadda qalır 1. 0 yazırıq 1 yadda. Bu bizdə daha sonra 1, 0, 0'ın cəmi 1 verir. Daha sonra 1, 1'in cəmi bizə yenə 1, 0 verir. 1 yadda qalır. 3 dənə 1'in cəmi bizə 1, 1 verir və yenə 1 yadda qalır. 3 dənə 1'in cəmi yenə olduğu kimi 1 yazırıq, 1 yadda qalır. Bura 1 gəlir, 1, 0'ın cəmi 1 və yenə 1. Biz bunu etməliyik, ikili say sistemində. 16-lıq say sistemi keçirib 8 dəfə böyük ədəd, yəni 8 mislini tapmalıyıq. 16-lıq say sistemi keçirmək üçün nə edirdik biz ədədləri? 4-4 ayırırdıq sağdan başlayaraq. Burada bir dənə 0 yazırıq ki, hər iki tərəf 4 rəqəmli ikilik ədəd olsun. Daha sonra üstündə 1, 2, 4, 8 olaraq mərtəbələri yazırıq. 1, 2, 4, 8. Daha sonra isə həmin o mərtəbələr üzrə 1 olanların cəmləyirik. Məsələn, burada 4, 2, 1'i cəmləyəcəyik, olacaq 7. 8 ilə 2'yi cəmləyəcəyik, alacaq 10. Amma 10 bilirik ki, 16-lıq say sistemi bizə nədir? A-ya bərabərdir. O deməli bizim 16-lıq ədədimiz 7A şəklində oldu. Biz bu 7A-nı nə etməliyik? 8'ə vurmalıyıq. Çünki 8 dəfə böyük ədədi istəyir bizdən. 7A-nı 8'ə vuracam. A bizdə neçədir? 10'luq say sistemində. 10. Bunu vuram 8'ə, 80 alıram. Amma bu 80 bizə 10'luq say sistemindəki 80'dir. Çünki biz vurma prosesini 10'luq say sistemində aparırıq. Mən nə etməliyəm 80'i? 16'lıq say sistemində keçirməliyəm. 80'i bölürəm 16'ya 5, çıxıram 80'i, qalır 0. Tərsən düzəndə nə alınır? 5, 0 ədədi. 0 yazıram, 5 yazıram, növbəti olaraq 7 ilə 8'in arasını tapıram. 7'ni vurduqda 8'ə nə alırıq biz? 56. 56'nı 16'lıq say sistemi keçirdikdə 3 dəfə düşür, 48'i çıxıram, qalıqda da qalır 8. Deməli nə edirik? 38 ədədi almış oluruq. 8'i bu mərtəbədə yazıram, 3'ü isə digər mərtəbədə. Bunları sadəcə cəmləyəcəm. 0, 5 ilə 8'in cəmi bizə 13 verir. 13 bizdə 16'lıq say sisteminin nəticədir. 13 bizdə D verir, D rəqəmini. Bura D yazıram. 3'ü də olduğu kimi yazıram. Deməli, bizim 16'lıq rəqəmimiz 3, D, 0 formasında olur. Variantlara baxaq. B variantı həmin ədədi bizə göstərir. Deməli, cavabımız B variantıdır.